Turxan, Cavanşir, gəlin özünüzə əziyyət verməyin. Mən bu kürsüdən elə bərk yapışmışam ki, Mətbuat Şurasının sədri də yanımda yalandı. Ülkər, sən məni hələ yaxşı tanımırsan. Mən bu kreslodan elə bərk yapışmışam ki, lazım gəlsə, Yazıçılar İttifaqının sədrinin rekordunu da təzələyərəm. Aşağıdan gedirsiniz. Mən hamınızdan tərsəm. Qafqaz Müsəlmanlar İdarəsinin sədri öz kürsüsündən əl çəkər. Mən çəkmərəm. Bəli. Bəlin Şirin. Deyəsən oyundan çıxdın axı. Bax gör əlin hardadır. Cavanşir, axı səndən Vüsalənin layiqli davamçısı çıxmaz. Niyə tərslik eləyirsən? Niyə çıxmır ki? Vüsalədən də yaxşı apararam verilişi. Bu məsələ necə? Fərz eləyək ki, mən təslim oldum. Verilişi necə aparacaqsan? Salam millət, mən Cavanşirəm, Vüsalə otpuskada olduğundan